Başladık zapsi. Deməli, birinci sual gəlib. 13 noyabrdakı suala baxaq. Oksigenli binar. O söz binardır. Rüya, yaxşı mı? Binar. B-I-N-A-R-ı deməkdir. Binar da o deməkdir ki, iki elementdən ibarət olurlar. Yəni, oksigen və böyründə nəsə. Misal üçün, metal oksidi, qeyri metal oksidi, peroksiddir, superoksiddir. Bütün bunlar hamısı binar birləşmə sayılırlar. Ümumiyyətlə, o təkcə oksigenə aid deyil. Bütün elementlərin ikili birləşmələrinə binar deyə bilirik. Yəni, içində iki element varsa, buna binar deyirik. Yəni, binar sözü budur. Nə üçün ikidən çox elementdən ola bilmir? Bak, bu maraqlı sualdır. Çünki adını elə qoymuşuq da. Yəni, biz onu elə qəbul eləmişik. Üç dənə olanda onu artıq binar demirik. Yəni, bu qaydadır. Onu biz müzakirə eləmirik. Çünki bu belə qəbul olunub. Onu demək, niyə svetoforun qırmızı işığında saxlayıb yaşılda keçməliyik deməklə eyni şeydir. Yəni bu qaydadır. Fikrim çatır? Bəli. Tamam. Sonrakı suala gəldik. Deyir ki, turşuların burada deyir ki, bir əsaslı və çox əsaslı olmağı hidrogenin sayının asılıdır. Əslində tam olaraq o deyil. Hidrogenin sayından yox. Metalla əvəz oluna bilən hidrogenin sayından. Misal üçün biz əgər burada misal üçün H3PO4-ə baxsaq, mən bunun strukturuna baxmaq istəyirəm. Bəli. H3PO4-ün strukturuna baxanda siz görürsünüz ki, buradakı hidrogenlərin hamısı mərkəzi atoma nə ilə qoşulublar? Oksigenlə. Oksijen. Arada oksigen var. O zaman əgər onlar bura bu şəkildə, yəni o H qrupu içində qoşulublarsa, bunları rahat ayıra bilirəm. Və bunlar ayıra bildikləri üçün, ayrıla bildikləri üçün daha doğrusu, bunlara biz turşuluğu təmsil edən hidrogen deyə bilirik. Amma indi bir də bura baxın. Misal üçün H3PO3 olsa ya da H3PO2 olsa misal üçün. İndi burada vəziyyət dəyişir. Fikir verirsiniz mi? Bax burada. Neçə hidrogeni ayırmaq olar? Bir. Bir. Cəmi birini. Çünki o H qrupunun içində olan bir dənədir. Ona görə də turşuların quruluş formullarını yaza bilmək, sabah gələcəkdə onların hidrogen verib verməyəcəyini təyin eləmək üçün də vacibdir. Çünki quruluşu yaza biləndə artıq içini görəcəksiniz və qərar verəsiniz ki, buradan hidrogen çıxar ya yox. Amma içini görməyəndə bunu eləyə bilmirsiniz. Sual var? Yaxdım mən. Yəni bütün hidrogenlər yox, sadəcə oksigenlə birləşmiş hidrogen. Yəni bizim üçün önəmli olan odur. Hidrogenin sayı nasıldır mı? İndi bildin de yani hansı hidrogenin sırf. Aydın Ben de. Nöbet sualımız deyir ki bərk halda olan oksigenli turşuları, ümumiyyətlə turşuları. Yaxşı sualdır bu. Baxın. Burada artıq problem ondan irəli gəlir ki, sizin turşu anlayışınızın artıq biz qıraqlarına gəlib çıxırıq. Sizin bildiyiniz mənasında turşular ancaq suda məhlulda turşudurlardı. Yəni, bərk halda ümumiyyətlə turşu xassəsi onlar göstərmirlər. Belə deyək. Amma sizdə bəzi nümunələr var. Misal üçün, ortofosfatı səhv eləmirəmsə, bərk turşu kimi göstərəcək sizdə. Var yenə, misal üçün, metasilikatı göstərəcək və s. Bunlar bərk halda o turşu xassələrini göstərə bilməyəcəklər. Amma yalnız məhlula keçəndən sonra və ya özlərinə su çəkəndən sonra varsa xassələri göstərəcəklər. Sizin səviyyənizdə bunları sadəcə əzbərləmək lazımdır. Yəni, dediyin düzdür. Onlar qarşınıza çıxdıqca onları yadda saxlayın ki, bunlar bərk haldadırlar. Onları da yadda saxlayın, qazları da yadda saxlayın. Yaxşı mı? Çünki qazlar da azdır, onlar da azdır. Sual var? Tamam, sual yoxdur bundan bağlı. Rüyanın növbəti sualı, turşu qalığı bir elementdən ibarət olan bu niyə olmur ki? O qədər, misal üçün, H klorun mən dissociation-ına baxsam, bir dəqiqə mən bu kapsulu bağlayayım. Deməli, H klor dissociation. Klaviaturanı tapa bilmirəm ki. Harada sansı? Nəsə, Google özü düzəldər, mən hamısını tapa bilmirəm. Dissociation equation, belə. Deməli, burada H klorun dissosiasiyasına baxsanız görərsiniz ki, hidrogen ayrılandan sonra yerdə nə qalır? Xlor mənfi. O zaman sizin qaydaya görə turşu qalığı burada nədir? Xlor.
Klor. Ve ona göre de demeli mümkün olurmuş. Klor. Aydın mı? Ben. Aydın. Turşu dalğı bir element olabilir. Yani narahat olmayın. Ne üçün turşular dörd əsas? Dörd, necə? Ne üçün əsaslar dörd turşulu ola bilmir? Qəşəng. Deməli, dörd turşulu ola bilmirin izahını mən sizə dövri sistem cədvəlindən vermək istəyirəm. Deməli, periodic table of elements. Gələk bura. Baxın, biz burada nə maraqlandırır? Misal üçün qeyri metallara ayırmağa imkan vermir, elə mi? Deməli, reactive non-metals. Gəl baxalım. Hə, ayırır təxminən. Ama qələb torba. Nəsə, biz özümüz ayırarıq. Bunu hələlik belə görək. İndi burada məsələ nədən ibarətdir? Dövr sistem cədvəlinin, hamınız bilirsiniz ki, bu tərəfində, yəni başlanğıc tərəfində elektron verməyə meyilli elementlər dayanır. Son tərəfində isə, yəni axır tərəfində isə elektron almağa meyilli elementlər dayanır və dövr sistem cədvəli bu nəcib aristokrat qazlarından biridir. O zaman nə olur? Cədvəldə bu istiqamətə getdikcə, yəni soldan sağa doğru gəldikcə, elementin elektron vermə qabiliyyətini eləyir. Azalır. Azalır. Və alma qabiliyyəti başlayır neyinməyə? Artmaq. Artmağa. Və bəli. Və dolayısıyla bu tərəfdə metallar olur, bu tərəfdə qeyri metallar olur. Və hər belə deyək də cütlükdən solda qalan daha metal olur, sağda qalan daha qeyri metal olur. Yəni metal, qeyri metal bilirsiniz ki, təkcə metallara verdiyimiz ümumi ad deyil. Yəni iki element götürəndə belə elektron verən hər zaman digərinə nisbətən daha yaxşı nə sayılmış olur? Metal sayılmış olur. Yəni bu qaydadır. İndi önəmli məsələyə gələk. Əgər sizin yəni buranı açaq. Hə, əgər sizin bir misal üçün deyək, R, burada bir R yazaq. Yaxınlaşaq ora. Aha. Deməli, R-in bu tərəfində deməli H, xətt O, belə deyək, xətt R. Bu tərəfində də təzədən xətt O, xətt H yazsaq. Bu R-in metal və ya qeyri metal olması məndə çox şey həll edəcək. Gəlin baxaq görək nəyi həll edir. Birinci halda gəlin yazaq ki, bu R-imiz metal olsun. Misal üçün metal. İkinci halda isə gəlin təsəvvür eləyək ki, bu R-imiz nədir? Qeyri metaldır. Misal üçün burada yazaq ki, X. Qeyri metal olanda da X yazırıq da bunu biliriz. O zaman nə olur? Əgər bu R metaldırsa, avtomatik olaraq bu rabitə, baxın, metalı oksigenə bağlayan rabitə, baba, buradakı rabitə, olur nə? İon. Amma buradakı rabitə, yəni ki, qeyri metalı oksigenə bağlayan rabitə olur nə? Polar kovalent. Gözəl. Əgər bu rabitə ion, bu rabitə polar kovalentdirsə, disosiasiya başlayanda, yəni ionlara ayrılma başlayanda, birinci hansı rabitə qırlar? Yəni, metal oksigenə bağlayan rabitə daha rahat qırlar, yoxsa X oksigenə bağlayan? X oksigenə. Yox, niyə ki, o kovalentdir axı. Suda məhlulda polyarlıq metal oksigenə o olacaq. Çünki polyarlığı çox olan, yəni daha çox ionlaşan daha tez qırılır da. Çünki biz o vaxtı dissosiasiya danışanda nə deyirdik? Deyirdik ki, bizdə belə bir qayda var idi. Deyirdik ki, əgər sizin ion rabitəli birləşmələriniz varsa, birbaşa dissosiasiya edirlər mərhələsiz şəkildə. Misal üçün, natrium xlor. Birbaşa mərhələ zat gözləmədən sizə verirdi natrium üstə gəl nəyi? Xloru. Təbii plusum üstə var, mən yazmıram. Amma natrium, misal üçün, H xlor olanda bu əvvəlcə keçirdi, deməli H plus xlor minus, amma hələ bir-birindən ayrılmayıblar ion şəkilində və ondan sonra tezdən ayrılırdılar sizə H müsbət ion xlor mənfini verirdilər. Yəni uzun sözün qısası, sizin əgər polar rabitəniz varsa, o suda məhlulda əvvəlliyi nə məhəldir? İonlaşmalıdır, sonra qırılmalıdır. O zaman indi bura fikir verin. Əgər siz bunun rabitələrini qırmaq istəyirsinizsə, bu sizə o haşı daha rahat verir. Bunun rabitələrini qırmaq istəyirsinizsə, bu sizə nəyi rahat verir? Hidrogeni. O zaman biz qayda öyrənmişdik. Suda məhlulda o haş verənlər kimlər idi? Kimdir? Bəlkə mən öyrənmişdim. Əsaslar, bəli.
Esaslar. Esaslar, doğru. Esaslar. Suda mehlulda hidrojen verenlerse Turşu. turşular. Turşu. Doğru. Turşular. Şey, esaslar ve turşular belə əmələ gəlir. O zaman deyirik ki, mərkəzi atomdan hər şey ondan asılıdır. Mərkəzi atomumuz metaldırsa esaslardır, mərkəzi atomumuz qeyri metaldırsa turşudur. İndi, qayıdaq cədvələ. Valentlik metallar üçün maksimum hara qədər çıxa bilir? Yəni, sabit valentliklərdən, yəni cədvəlin əsas hissəsindən söhbət gedir. Birinci qrupta valentlik 1'dir. Burada hamısı bizə əsas verə bilirlər. Məsələn, natrium OH, kalium OH, lityum OH vs. İkinci qrupta valentlik 2'dir. Məsələn, kalsiyum, magnezyum, strontium, barium bunların hamısının əsasları var. Üçüncü qrupta valentlik 3'dür. Üje ingilislər demişkən stakta, yəni üje ilişirik. Niyə ilişirik? Çünki artıq burada amfoterlik yaranmağa başlayır. Element deyir ki, a qardaş deyir, mən gəlib cədvəlin ortasına çatmışam. Sən mənə yenə metal deyirsən, amma mən yaxşı metal deyiləm. Yəni, onlar məndən daha yaxşı metal idilər. Yəni, belə deyir. Yaxşı, şərtləşirlər və amfoterdə olsalar sənə turşu xassəsini hardasa göstərirlər. Sorry, əsası xassəsini hardasa göstərirlər. Amma bir addım bu yana atanda karbon deyir ki, dədəm ölə, nənəm ölə, məndən əsas olmaz. Mən nəyəm? Turşuyam. Turşu elementiyəm və yaratdığım turşunun da adı karbonat turşusudur. Bu tərəfdən nitrat gəlir, ona eş söz keçirdə bilmirsiniz. Ardınca, misal üçün aşağıda kükürt var, sulfatı var, xlorid, florid vs. vs. Gördünüz mü? Yəni, valentlik metalları üçün maksimum hara dırmaşa bilir? 3'e. Fikir verirsiniz mi? 4'e, hətta 3'ün özünde belə amfoterlik var. Misal 4'ten kimi götürə bilərsiniz? Misal qala ilə germanium, düzdür mü? Onların birləşmələrinə nə qədər turşu deyə bilərsiniz ki? Sorry, nə qədər əsas deyə bilərsiniz ki? Ona görə də biz əsasən 1, 2 və 3 valentli metalların birləşmələrinə bəzi istisnalara çıxmaqla nə deyə bilirik? Əsas deyə bilirik. Amma 3'e gələndə problemlər başlayır. 4'te 3'e qırğın qiyamət başlayır ki, mən qeyri metalam məndən əsas olmaz. Sualım var buna aid. Xeyr, Vəssalam. Məncə aydındır. Sonra videoya baxarsınız oradan daha aydın olar. Mən şeyi tapmaq istəyirəm. Buradaydıq da biz. Hə, 4 turşulu əsaslar 4 turşulu olmur. Bunu da dedik. Elementlərin bir-birlə reaksiyaya girmə qabiliyyətini, suda həll olma qabiliyyətini, qızdırıldıqda parçalanma qabiliyyətini aram edir. Heç də bilə bilməzsiniz. Yəni, uzun sözün qısası bilə bilməzsiniz. Yəni, özünüzü yormayın. Çünki, belə deyək də, siz nə bilirsiniz ki, məsələn, Əhmədlə Ceyhun üstündə dalaşa bilərlər. Yəni, mümkün deyil. İnsanların xarakterini bilmədiyimiz üçün maddələrin də xarakterlərini qıraqdan baxanda bilmirik. Ancaq onlardan işləyəndən sonra bilirik. Bunun ən yaxşı yolu çoxlu-çoxlu reaksiya videolarına baxmaqdır YouTube-da. Elə belə yox, hansı reaksiyanın getdiyini bilə bilə. Yəni, nə qədər reaksiya videosu gördünüz, baxın, izləyin, burada nə baş verdi, burada nə reaksiya gedir, kimlə kim reaksiya girir vs. Bunların hamısı xassədir, yenə deyirəm. Yəni, xassələri öyrənmək lazımdır. Özdə qorxutmaq kimi olmasın, amma qeyri-üzvü kimyada 70 min, sorry, deyəsən 700 min, 700 min son statistika, təbii ki, bu artır. Madde var ve bunların her birinin ikili kombinasyonlarını öğrenmek bile 200-700 reaksiyon demektir. Üçlü kombinasyonlarını öğrenseniz ki üçü bir yerde neyinir? Bu 300-700 bin demektir ve bunu insan öğrenen şey değil. Onun göre de karşınıza çıktıkça öğrenin ve çıkmayana göre de rahat olmayın. Bunu size dememiştiler. Yani burada problem yoktu. Aydındır. Ben Bəli, ya o ezberlenir. Yani böyle umum bir kayda yoktu ki hamısını bilesin. Bəzi maddələrin suda həll olub olmadığını yenə də qarşına çıxdıqca əzbərləyirsən, amma orada həll olma cədvəli işinizə yaraya bilər. Cəmilə, həll olma cədvəlini istəyirsinizsə mən tapım bir də atım sizin üçün. Deməli, bizdə burada solubility chart deyilən bir şey var. Solubility table PDF də var, solubility chart da var əslində. Bu solubility table'ın bir neçə variantı var. Baxaq görək. Mesela bu yaxşıdır. Solubility script dedi bu script bize onu vermeyecek daha. Script'e ne acep geldi düştük biz. Script bize onu veren değil mi?
Evet, sağ başlayacak. Getir yavrum ya. Ben Allah Allah. Neyse. Scripted soul chat'im. Hem grupta olmalıydı. Olmalı da ya, deyinem. Yani herhalde ben bir tane de tapıyorum. Hiç olmazsa şekline bakak. Ya özünüz tapabilirsin diye. Sen burada var biri. Ben bu yıl söz vermiştim ki onu çap edip liseyin divarına asım. O da bu yıl beni şekilimi çap edip liseyin divarına astılar. Yoka çıktım demiyorlar ki. Ona göre de çap edebilmedim. Nece? Ben de var atım grubu. At at zahmet olmasa ben de buradan göstereceğim bile. Bu de burada var şu alar. Bu solubility chart çok ağla bir şeydi. Bu böyle bir muhteşem bir cezbel değil. Tapmadım ben şu an. Ha burada burada burada. Imaging tab. Ha. Bu cedvelden istifade edebilirsiniz neyin halli olup olmadığını yerleştirmek için. En azından vizuallaşıp da en azından yatta kalır. Yani belə deyək de, tam belə fikriniz var ki mən bunları əzbərləyəcəm. O zaman gündə bir sətir əzbərləyin. Yani size ne deyim daha. Ya bunu artıq ne deyim. Belə de ki o kadar belə deyək de, üstüne getməyin daha da yoxdur. Çünkü yaddan çıxır bir tərəfdən de. Özellikle sizin neyinizə lazımdır ki bunu o kadar dərindən əzbərləyəsiniz ama budur. Bunu da işleyende, misal üçün bu cədvəlin insoluble yerlerini ya da slightly soluble yerlerini ezberleseniz işinizi xeyli asanlaştırar. Yani bu da bir variant. Gruptaki budur mu yoksa bunu da götürüm. Ben herhalde bunu da götürdüm. Kimya hazırlık papkamızın içine soluble chart diye attım. Sonra bakarız. Bundan bağlı sual var mı Cemre? Hayır. Yoktu. Maddelerin bir-biri reaksiyaya daxil olma olmasını hardan bilə bilərik? Bayaq dediğim bilə bilməzsiniz. Ancaq gərək karşınıza çıxdıqca öyrənəsiniz. Beyim sual verir ki, turşular maya ve bərk halda olurlarsa H, brom, H, klor, H, 2S hansı halda? Bak yenə deyirik de, o qaz halında turşu anlayışı ve bərk halında turşu anlayışı nisbidir. Çünkü en azından sizin öyrəndiyiniz nəzəriyyəyə göre Arrhenius nəzəriyyəsinə göre de onlar turşu olmak için mütləq suya gelmelidirler. Ama bir şey var. Bir dakika. Bir dakika ben buradan bir şey göstereyim. Burada benim bir videom var. Turşu esas nəzəriyyələri. Bu video ki var, turşu əsas nəzəriyyələr. Görürsünüz buranı. Bunu əgər izləsəniz, ya əlavə bir materialdır da. Orada görürsünüz ki, turşular təkcə bərk, sorry, təkcə maya halda olmağa məcbur deyirlər. Yəni, ümumiyyətlə, turşuluq nədir sualına 4 cavab var. Onların hamısı orada izah olunur. Bu dəqiqə vaxtınızı almaq istəmirəm. Amma onu izləyəndən sonra görəcəksiniz ki, qaz halında da turşu ola bilirmiş. Belki turşu da mümkündür. Ama Arrhenius nəzəriyyəsinə göre yok da. Yani diğer nəzəriyyələrə göre. Ya bu biraz orta məktəbdən qırağa çıxır. Ona göre özünüz bakın. Eğer neyse problem olsa deyərsiniz. Belə. Orta məktəb nəzəriyyəsi, seviyyəsində turşular yalnız su mühitində mövcud olabilecekler. Bu maddeler de suya düşende öz turşuluklarını gösterirler. Aynıdır. Benim sual kaldı buna ait. Baktı. Kompleks uzlar nelerdir? Onların fizik ve kimya xassələri var mı? Varsa hansı reaksiyon? O kompleks uzlar bizim orta məktəb programından çıxıb. Ona görə narahat olmayın. Yani heç sizə lazım da deyil. Heç fikir de vermeyin onlara. Olimpiyada grubu olarak olimpiyada grubu bilməlidir. Bəli. Mən neçə dəfə ki özümə söz verirəm ki kompleks birləşmələrə ait video çəkəcəm ama çəkmirəm. Kompleks birləşmələr bu D elementlerin əmələ gətirdiyi xüsusi bir birləşmələrdir. Bu D elementleri buradadırlar ortada. Fikir verirsiniz mi bunlar? Bunların variantlığı çox olduğu için, belə deyək de, özləri de ağır olduqları için, çox ağırdı da, yəni 3-cü dövrdədirlər diye ağırdılar. Bunlar atom ve atom gruplarını başlarına yığırlar, yəni kuru gəlirlər de, öz ətraflarını belə kümə yaradırlar. Və bu sayede kompleks birləşmə dediyimiz o şeylər əmələ gəlir. İstənilən bir kompleks birləşmənin ortasına baxsanız, mərkəzinə, orada mütləq şəkildə belə bir ağır element dayanıb. Yəni ağır element əsl komplekslərində. Amma misal üçün şeyə
amonyum kloride de kompleks birleşme değiller. Orada da dahili harici siferan ayrı değiller. O primitif formasıdır. Misal üçün biz eğer istənilən bir kompleks birleşmeye baksak, bu mövzu çok genişdir. Ona göre girmek istemiyorum. Compound. Bu başka şey verecek mənim bildiğim kadarıyla. Çünkü S de yazıq. Bəli. Bak fikir verirsiniz, bunlar hamısı kompleks birleşmelerdir. Hamısının mərkəzində bir ağır element var. Baxırsınız, dəmir var, kobalt var, nikel var. Bunlar kompleks birleşmelerdir. Belə. Burada hatta izahlar da var bəzi. Yəni, ligand nədir, koordinasiyadadır nədir. Amma primitivdir də. Yəni, bunun haqqında bir yaxşı 40-45 dəqiqəlik bir video çekilməsə, yəni kompleks birleşmə nədir bilmək olmur. Amma sizə lazım deyil. Yəni ki, sizin getdiyiniz olimpiyadada sizdən heç kim kompleks birleşmə soruşmayacaq. Yəni belədir. Bu şəkildə. Var, hamısı var, bəli. Fiziki xassələr də var, kimyəvi xassələr də var, hətta reaksiyalar da var. Yəni, kompleks birləşmələrin, hətta sizə belə bir şey deyim, böyük bir elmi belə var. Misal üçün, bir dəqiqə mən şey deyim, buradan bu saytı açım. Misal üçün, əgər siz buradan yazsınız ki, kompleks compounds, misal üçün, kompleks birləşmələrə aid, sırf kompleks birləşmələrə aid kitablar belə tapa bilərsiniz. Yəni ki, elmdir. O ara ayrı bir elmdir. Analitik kimyanın bir qoludur və ayrıca bir elmdir. Belə. Niyə həm duzlarda, həm də əsaslarda OH qrupu var? Hər zaman... duzlarda və əsaslar... okey. O zaman duzların bütün növlərində yoxdur da, Röya. Hansı duzlarda var xüsus olaraq? Əsasi duzlarda, bəli. Yəni, duzların hamısına demeyelim bunu. Deyək ki, əsasi duzlarda, bəli, OH qrupu var. O da neyle bağlıdır? Əgər sən, misal üçün, belə deyim, kalsium OH2 varsa əlində, elə bura baxaq. Misal üçün, bu varsa, sən bunun OH qrupunun birini əvəz elədin, birini saxladınsa, avtomatik olaraq duzun içinə OH qrupu düşmüş olur da. Yəni, buradan gəlir. Yəni, kökü buradan gəlir. Aydındır? Tamam. Başka sual var mı? Yazmadığınız veya demək istediğiniz? Məlim, burada siz dediniz bir deyik OH qrupu. O OH'ları biz bir-birlerle həmin turşularda birləşdiyini necə müəyyən edə bilərik? Tam anlamadım. Bir de ver. Yəni, məlim OH, turşu yazırıq və burada biz dəqiq yazmırlar mı? Məlim, misal OH qrupu. Onda biz grafik formulunu yazanda biz OH qrupunu özümüz çatmalıyıq da orada. Onu biz necə müəyyən edə bilərik? OH qrupu var mı, yox mu deyə bunu soruşsam da. Əslində, bir nümunə eləyə bilərik sizlə. Vaxtımız da var. Bir dənə nümunə işləyə bilərik. Yəni, təzə səhifə yaradaq. Belə deyək, misal üçün bir duza quruluş formunu yazmaq istəyirik. Duza yazaq, yoxsa turşuya yazaq, hansı yaxşıdır? H2SO4. O, asandı da, onu hamı bilir, biraz çətinli fikirlər. H4P2O7. Yaxşı, H4P2O7. O da lap çətinli fikirlər işte. H4P2O7. Məsələn, belə bir şeyimiz var əlimizdə. İlk öncə nə edirik? Birinci işimiz... Bunların valentliklerini bilmektir, elementlerin. Yani ki, belə deyək, burada sizin hidrogeniniz var, onun valentliyi mütləq ki 1'dir. Fosforunuz var, fosforun belə birləşmələrdə valentliyi 5'dan az olmur. Çünki böyründə 7'dan oksigen var onun. Valentliyi maksimuma çıxmalıdır. Oksigen də burada valentliyi neçədir? 2'dir. Bunu bildik. Birinci, baxın buradan algoritmik olaraq da yazıram. Birinci görməli olduğumuz iş nədir? Birinci, valent. Likləri tap. Tapdıq mı? Bunu bitirdik. İkinci görməli olduğumuz iş mərkəzi atomu tap. Mərkəzi atomu ya da atomları, bəzən çox olur, misal üçün bizdə 2 dənədir. Atomları tap. Mərkəzi atomlar kimlərdir burada? Fosfor, doğru. Bizdə neçə mərkəzi atom var? 2 dənə. Deməli, üçüncü qayda. Əgər iki mərkəzi atom varsa, əgər mərkəzi atom çoxdursa, mərkəzi atom
birləşir. Bəli, mən oksigenlə birləşir. Çoxdursa oksigen ilə əlaqələndir. Bunu da bildi. İndi davamını yazarıq. Tak, bizim burada bir dənə mərkəzə atomumuz var. Belə deyək. Bunu yazarıq buradan düşər aşağı. Buradan başlayaq biz qurmağa. Məsəl üçün, bir dənə mərkəzə atomumuz fosfordur. Düzdür mü? Bir dənə mərkəzə atomumuz bu tərəfdə yenə nədir? Biraz yuxarıdan yazaq. Bəli, yenə fosfordur. Bəli. Bu tərəfdə də bir dənə fosforumuz var. Bu iki fosforu kim əlaqələndirməlidir? Oksigen. Doğru. Bunu bildik. İndi nə getdi, nə qaldı? İki fosfor gedib. Məsələn, istəsəniz lap, əgər səbriniz çatırsa, xətti edə bilərsiniz. Yəni, fosforlarım getdi. Oksigenlərimin yetisindən biri gedib. Artıq neçə oksigenim qalıb? Altısı. Altısı, doğru. Oksigenin valentliyini də istəyirsiniz, çəkib göstərə bilərsiniz ki, yəni hansı bitti, hansı qaldı. Məsəl üçün, bunun valentliyinin biri bura getdi. Biri bura getdi. Belə. O zaman oksijen valentliyi bitti artık ama fosforun valentliyi var. Burada fosfor neçə valentliydi? 5. 5 valentliydi. Doğru. 5 valentliydi isə biri gedibsə, burada hələ 4 tane valentlik var. Baxın, belə deyək 1, belə deyək 2, misal üçün 3, ileri doğru, 4 də bura. Misal üçün bu 4-cü çox uzay oldu, mən bir də yaxınlaşım çəkim onu. Hə, 4-cü də bura. Bax belə. İndi bunun da 5-dirsə, biri gedibsə, 1, 2, 3, 4 dənə nəyi var? Valentliyi var. İndi oksigenlərimiz gəlir. Oksigenlərimizin ikisini elə bu qarşı tərəfə yerləşdirəcəm ki, buranı bağlasınlar. Bu artıq biraz yaradıcılıq işidir, yəni təcrübə işidir. Oksigenin birini bura, birini də yerləşdirdim hara? Bu qarşı tərəfə. Bunlar buranı bağladılar. İndi hidrogenlər qaldı. Oksigenlərin birini bura, belə deyək də, körpü kimi verdim. Hər tərəfdə belə. Birini də burada verdim, körpü kimi. Birini də bu hissədə körpü kimi verdik. Və bu körpünün ardına da nəyi birləşdirə bilərəm? Nəyi birləşdirə bilərəm onun ardına? Hidrogeni, doğru. Birin bura, birin bura, birin bura, birin də bura. Və bu birləşmə yerlərinə də oksigen gələcək. Tapsaq hidrogeni, hidrogen. Misal üçün, bura bir hidrogen. Bura bir hidrogen. Bu tərəfə biraz sürüşək və getmirik. Aha, gəldik. Bura bir hidrogen və burada bir hidrogen. Bu da sizə bunun quruluş formulu. Hardan bilərəm ki, bu quruluş formulu düzdür. Valentlikləri sayaram. Atomlar sayaram. Bütün atomlar yerindədirsə və bütün valentliklər düzdürsə, deməli formul nədir? Düzdür. Və bu, o gördüyünüz H4P2O7-nin nəyidir? Formuldur. Hə. İndi davam edək buranı. Oksigen atomu ilə birləşdir dedik. Sonra 3 dedik, deməli 4. Valentliyi az olan elementdən belə deyək də, valentliyi çox olan elementləri birinci yerləşdir. Çox olanları öncə yerləşdir. Necə yerləşdiririk? Öncə. Öncə yerləşdir. Bunu bildik. Yəni, valentliyi çoxdursa əvvəl yerləşir. Valentliyi azdırsa sonra yerləşir. Də deyək ki, valentliyi az olanlar sonra qalır. Valentliyi az olanlar hara qalır? Sona qalır. Sual var? 5 addımda qura bilərsiniz. Sual var mı? Ait nəsə? Fermin. Yoxdur. Tamam. O zaman mən bir baxım görüm burada. Başqa sualınız yoxdur deyəsən. Hə. Başqa kiminsə sualı yoxdursa zapisi saxlayıram. Keçək öbür tapşırıqlara. Anhidrit nə deməkdir? Biz onu necə tapa bilərik? Anhidrit nədir? Deməli, bu anhidridin formalaşma qaydası var. Belə başa salaq da bunu. Əslində, anhidrit anlayışı iki cür başa düşülür. Bizim kitablarda, maalesef, təəssüf ki, biri var ki, susuz duzada anhidrit deyilir.
bəzi yerlərdə görə bilərsiniz. Bu düzgün anlayış deyil. Məsəl üçün, belə deyək də, copper sulfate dediyimiz o maddə, deməli burada 5 molekul suyla. Məsəl üçün, bu mis sulfat kristal hidratıdır, düzdür mü? Bəzi yerlərdə görə bilərsiniz ki, bunun suyunu çıxarandan sonra, yəni mis sulfatın kristal hidratının içindən suyu çıxarandan sonra buna şey deyir, anhidrit deyir. Ha, bu düzgün deyil. Yəni ona anhidrit demək olmaz. Niyə? Çünki anhidridin qaydası başqadır. İndi bu qalsın burada, buna indi qayıdacağam mən. Mən bir də sizə anhidrit tapım. Məsələn, desək ki, asid anhidrit. Misal üçün. Misal, asid anhidridinin formalaşmasını, gəlin baxaq, formation. Formation. Asid anhidrit formation yazsaq əgər, bax, burada fikir verirsinizmə? Bir çox, bu süper, bəli, mən bunu axtardım. İndi bura fikir verin. Bəlkə burada turşu anhidridi əmələ gəlir. Və özdə qəşəkçi də göstəriblər ki, sırf harda əmələ gəlir. Baxırsınız, bax, burada da var yenə. Belə. İndi bunu açaq bir böyük pəncərədə. Baxın, burada bir şeyə fikir veririk. Turşu anhidridi əmələ gələndə su molekulun özündən qopur. Bir dənə bu sözü bir də təkrar edeyim. Turşu anhidridi əmələ gələndə su molekulun özündən qopur. Yəni, molekulun gövdəsindən ayrılır bunun atomları. Amma kristal hidrat susuzlaşanda, misal üçün, bura baxın, qopan sular əslində molekulun özünə aid deyillər. Yəni, nə tər başa salım? Misal üçün, mis sulfatın içindəymiş kimi görünə bilirlər. Amma mis sulfatın formuluna daxil deyillər. Fikir verin, onlar haradadırlar? Gəlin, baxaq. Baxın, deməli, 5 dənə su molekulu var, düzdür mü? Gəlin, tapaq bu 5 dənə su molekulunu burada. Fikir verirsiniz, bax, biri burada, biri burada görünür. Biri burada, fikir verir, yuxarıda. İndi burada double olduğu üçün biz 5-dən çox tapacaq. Misal üçün, 10 dənə tapacaq. Çünki burada double-dır. Mən 2 dənə mis görürəm. Ona görə biləm ki, burada formul 2 qatdır. Yəni, ikisi bir yerdədirlər. Bizə 10 dənə tapacaq. 1-2 dedik. 3 burada, 4 burada, 5 burada, 6 burada. 7-8-9, 10 dənə. Bunun 5-i 1-nindir, 5-i 1-nindir, belə deyək. İndi baxanda görürsünüz ki, bunların heç biri mərkəzi atomlara kovalent rabitə ilə bağlanmayıblar. Deməli, bunlar bu quruluşun tərkib hissəsi deyillər. Yəni, belə deyək də, bura sonradan gəliblər. Ona görə də qızdıraraq bunları ayırmaq mümkündür və rahatlıqla bunları qızdırıb neyə bilirsiniz, ayıra bilirsiniz. İndi fərqə baxın. Şeydə, anhidritdə elə deyil axı. Anhidritdə artıq su molekulun özündən çıxır. Yəni, bu özündən çıxır məsələsi çox vacibdir. Burada suyu siz götürmək üçün molekulun öz içindəki atomlar arasındakı bəzi əlaqələrini yenəmiş olursunuz, qırmış olursunuz. Bir dənə fikir verin, diqqətlə, suallarınızı verin. Anhidrit budur. Yəni, sırf anhidrit dediyiniz o şey budur. Yəni, bayaqki deyil. Aydın, çıxın. Buyur. Yəni, bu anhidrit məsələsi bir də sonda bir şey qeyd edeyim. Təkcə üzvü maddələrdə yoxdur. Misal üçün, qeyri üzvlərində anhidridi var. Acə, misal üçün, bu sirkə turşusunun anhidridi. Qeyri üzvlərdə də var belə bir şey. Misal üçün, tapmaq olar qeyri üzvdə. Bu dəqiqə ağlıma gəlmir. Açıq deyim, bu dəqiqə qeyri üzvdə hansı anhidrit var. Yadına sala bilmirəm. Amma var. Yəni ki, mümkündür orada da. Sual yoxdur. Yox, tamam. Pso, o zaman biz başqa sual olmayacaqsa zapsi saxlayım, keçək testlərimizə. Varmı, varsa deyin, qoy düşsün o da zapsa. Sonra baxasız deyə. Yoxdur, tamam onda.